Hörmətli konfrans iştirakçıları, hörmətli qonaqlar, icazə verin, hamınızı salamlayım. Mən Qəndrə xanımın anasıyam. İş elə gətirdi ki, Qəndrə xanım da çox istəyirdi bu konfransda iştirak eləsin. Amma üzüldü səbəbə görə işlə əlaqədar o Avropa Şurasından bağlı Fransadadır bildiyiniz kimi. Və mən onun adımdan, həm də öz adımdan, qonaqlarımıza xoş gəldin deyirəm, kəndi vətəninizə xoş gəldiniz, kəndi məmləkətinizə xoş gəldiniz, bura sizin də vətəninizdir. Türkiyə, Azərbaycan qardaş dövlətlərdir. Türkiyənin uğuru Azərbaycanın uğurudur, Azərbaycanımızın uğuru Türkiyənin uğurudur. Bu, hər iki məmləkət şükürlər olsun Allaha, sürətli bir inkişaf yolu çəkir, keçir, günü gündən çiçəklənir, gözəlləşir bu yolda. Hər ki məmləkətimizə uğurlar diləyirəm və bir daha Qəndrə xanımın adına və öz adına bu konfrans iştirakçılarına, bu mükafatları təhsil edənlərə can sağlığı arzulayıram. Allah razı qalsın. Çox-çox təşəkkür edirəm. Thank you.